Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. 100 il öncə Ölmət Cavid bax bu misralarla mədəniyyətə belə tərif vermişdi. Bugün biz 24 dəqiqə mədəniyyətimizdən danışacağıq. Əslində, mədəniyyətimizin acılarından, sorunlarından, problemlərindən. Və uzun illər bu sahədə təmənnasız xidmət edən Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin sədri fəlsəfə filologiya üzrə fəlsəfə doktoru Jalə xanım Cəfərova bugünkü verilişimizin qonağıdır. Jalə xanım, xoş gördük. Təşəkkür edirəm, xoş gördük. Jalə xanım, niyə Cavidlə başladım? Yəni, biz gerçəkdən mədəniyyət deyərkən, Azərbaycan mədəniyyəti deyərkən, ilk öncə ağlımıza gələn Şərqdə ilk teatr, Şərqdə ilk qəzet, Şərqdə ilk opera, yəni Axundovlar, Zərdabilər, Üzeyir Hacıbəyovlar və onun, belə deyək, tarixi sonucu olan Azərbaycan Xalq Cümhuriyyətinin yaranması, Cavidlərin, müşfiqlərin ortaya çıxması və bəlkə də bizim ağlı yerimizdir ki, 30-cu illərdə o nəsilə kökünü kəsdilər, belə deyək. Və 20-ci ilin 28 aprelində də bizim Cümhuriyyət ənənələrimizin, əslində mədəniyyətimizin qarşısına böyük bir səs çəkdilər Bolşevik inqilabı ilə. Bugün şahid etdiklərimizdə elə həmin tendensiyanın davamıdır. Yəqin məndən razılaşarsınız bu məsələdə. Bugün cəmiyyətdə baş verən, mədəniyyətimizlə bağlı baş verənlər bizi çox üzür. Niyə bu günə çatdıq? Ona görə mən tarixdən başladım. Çox sağ olun, Rüfət bəy. Çox da düz elədiniz. İcazənizlə birini də mən deyim. Mövlananın bir məşhur kəlamı var. Deyir ki, zaman-zaman qılıncların yapa bilmədiyini qələmlər yapmış. Aydın məsələdir ki, burada qələm böyük anlamında, mədəniyyət anlamında gedir. Və siz də bilirsiniz ki, bir məşhur kəlam da var, deyir, bir xalqı məhv eləmək istəyirsənsə, onun mədəniyyətini, onun dilini əlindən al. Bir il, iki il deyil. Ürək ağrısı ilə deyirəm ki, artıq uzun 10 illiklərdir ki, Azərbaycan mədəniyyətinin, Azərbaycan mənəviyyatının başında duranlar sanki məhv etmək niyyətini kəstiriblər. Bunun başqa adı yoxdur. Hansı dövrdən istəyirsiniz başlayaq? Əgər siz son olayları demək istəyirsinizsə... Gəlin elə son olaylardan başlayaq. Olsun. Əgər etiraz etməzsizsə, geri şeydən... Tutaq ki, hər hansı bir istehsal obyektində, icra hakimiyyətində o yoxlamalar, o gerçəkdən əhalidə bir ajotaj yaradan yoxlamalar bəlkə də adekvat görünə bilər. Amma mədəniyyət ocağında o hallar varsa, rüşvət, korrupsiya halları varsa və təbii ki, bu məsələdə yalnız Nazirin Mavini və İçəri Şəhər Qorğunun rəhbəri həbs olunursa, bu cəmiyyətdə bir mənalı qarşılanmayacaq. Gəlin o süjetlərə izləyək, o səhnələri və elə oradan davam edək. Dövlət Təhlükəsizliyi Xidmətinin İctimai Əlaqələr Şöbəsi Mədəniyyət Nazirliyində keçirilən əməliyyatla bağlı məlumat və görüntülər yayıb. Aparılan araşdırmalarla Azərbaycan Respublikasının Mədəniyyət Nazirinin müavini Bayramov Rafiq Yasinoğlu və Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin rəisi Sultanov Zakir İmranoğlunun vəzifə səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə, vətəndaşların hüquqlarına mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələrinə dair məlumatlar əldə edilib. Təhlükəsizlik xidməti tərəfindən 2020-ci ilin mayın 8-də məhkəmənin qərarı əsasında Rafiq Bayramov və Zakir Sultanov xidməti və yaşadıkları ünvanlarına keçirilmiş baxış zamanı Mədəniyyət Nazirinin vəzifəli şəxslərinin qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı Azərbaycan xalqının çox əsirlik, maddi irsi və sərvəti olan tarixi abidələrin və mədəniyyət nümunələrinin qorunması, bərpası, rekonstruksiyası və mühafizəsi üçün zəruri işlərin görülməsi məqsədilə dövlət büdcəsindən ayrılan vəsaitlərin bir hissəsinin Zakir Sultanov tərəfindən müntəzəm olaraq mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Jalə xanım, niyə baş verdi bu Mədəniyyət Nazirliyində bu məsələlər? Mən sizə deyim ki, zaman-zaman Azərbaycanı düşünən, Azərbaycanın mədəniyyətinin keşiyində duran ziyalarımız olub ki, bu haqda məlumatlar, bu haqda həyəcan təbiri çalıblar, ancaq çi fayda?
Əgər bu günləri ölkənin demək olar ki, əsas hissəsi korrupsiyanın içərisində boğulursa və bunu bugün Mədəniyyət Nazirliyindən gözləmək heç də təəccüblü gəlmədi. Utanc vericidir, həm də təəccüblü gəlmədi. Mən sizə bir şey deyim. Konkret Mədəniyyət Nazirliyindən və Mədəniyyət Nazirliyində gedən işlərlə bağlı gedim. Siz qeyd elədiniz, bəli, mən uzun illərdir Milli Mədəniyyətin Təbliğ İctimai Birliyinin rəhbəriyəm. Ancaq bu vaxta qədər də, ona qədər də öz içimdəki sevgimlə, istəyimlə rayonlarımıza, bölgələrimizə, muzeylərə belə deyək də, səyahət eləyirəm və oradakı muzeylərdəki durumu, insanlarla söhbət və s. Siz inana bilməzsiniz bəlkə də. Şəkidə olan eksponatlar bəlkə də Azərbaycanın heç bir muzeyində yoxdur. Nadir muzeylər var orada, nadir eksponatlar var orada. Və siz o eksponatların saxlanma yerini görsəz, şəraitini görsəz, dəhşətə gələrsiz sözün həqiqi mənasında. Bir neçə dəfə olmuşam, müraciət eləmişəm yazılı şəkildə, bir vətəndaş kimi deyil, bir cəmiyyət rəhbəri olaraq müraciət eləmişəm ki, bu eksponatları əgər dünyanın hansı bir yerinə aparsaz, bilirsiniz, İki əlini qaparlar əlindən. Axı, bunlar bizə aiddir, bunlar bizim mədəniyyətimizin göstəricisidir, bunlar bizim milli kimliyimizin göstəricisidir. Necə ola bilər ki, siz bunlara bir vəsait ayırmırsınız? İndi baxın, o milyonlar söhbəti ortalığa çıxanda həmən beynimdə dolandı. Bəs o milyonlar hara xəriclənib? Siz deyirsiniz ki, filan tikintiyə, mədəniyyət, deyək ki, mədəniyyətə bu qədər ayrıldı. Mən sizə bir fakt deyim. Təxminən il yarım bundan qabaq idi, bəlkə də iki il. Dəqiq tarixini deyə bilməyəcəm, yəni müraciət etmək lazımdır. Deməli, Yeni Azərbaycan Partiyasının fəalları ilə Mədəniyyət Naziri Əbülfəz Qarayevin görüşü keçirildi. Mən oradakı görüşü indiyə qədər xatırlayıram. Bəlkə də keçən, yəni bir ildən artıq olar hər halda. Orada çox maraqlı bir tendensiya var idi. Mədəniyyət Naziri qeyd edir ki, rayonlarda, muzeylərin və mədəniyyət işlərinin təşkili ilə bağlı Yeni Azərbaycan Partiyasının fəalları muzey işinə dəstək verməlidir. Mən düşündüm ki, bu nə hansı anlamdadır? Yaxşı, sən Yeni Azərbaycan Partiyasının fəallarını bu şey cəlb eləmək istəyirsənsə, rayonlardakı Şəkidə, Azərbaycanın incisi olan Şəkidə Tarix Diyarşünaslı Muzeyinin durumu elədir. Faktlarla deyirəm ki, sən onların hər hansı birinə Tarix Diyarşünaslı Muzeyinə o xərci çəkib, onun bir kənarında da Heydər Əliyev güşəsi yarad, Məhəmməd Əmir Rəsulzadə güşəsi yarad. Olmazdı mı bu? Rüfət bəy, sözünüzün qüvvəti elə mən ora gəlib çıxırdım ki, mən də dəfələrlə, baxın, keçən il Akstafada, keçənləri Gəncədə, bir çox bölgələrdə mən elə sizin dediyiniz ki, Heydər Əliyev Muzeyinin, Heydər Əliyev Mərkəzinin rəhbərlərini də demişəm. Demişəm, necə olur ki, bu boyda bina qalıb bomboş, boş qalıb, siz ildə bir dəfə, iki dəfə konferans keçirdirsiniz, amma baxın, deyək ki, Zərdabda olsun, elə Göyçayda olsun, Kürdəmirdə olsun, muzeylər, siz təsəvvür edirsiniz ki, Zərdabda muzeydə, Muzeyin işçiləri tavan başına uçmasın deyə əylə-əylə keçirlər. Bu nə qədər insafdan insafa uyğundur, bu nə qədər mədəniyyətimizin keşiyində durmaq deməkdir. Yalanlar rəqəmləri kimlərin, üzr istəyirəm, gözünə soxursuz. Nə, yəni, bunlar nə deməkdir? Qaldı ki, baxın, mən hər il, demək olar ki, öz işlərimi, yəni layihələrimi, muzeylər üzərində qururam əsasən və hər dəfə də işimin sonunda müraciət edirəm ki, bölgələrdəki rayonların muzeylər bərbat haldadır. Bu həyəcan təbirini çalıram. Ancaq təəssüf olsun ki, səsimə səs verən olmayıb. Baxın, biz 30 ildir işğaldayıq. Bizim Qarabağda saysız hesabsız 600-dən artıq mədəniyyət obyektlərimiz artıq ermənilər tərəfindən dağıdılıb, mənimsənilib, məhv edilib. Saymaqla bitməz. Deyim sizə ki, Bülbülün ev muzeyi, Üzeyir Hacıbəyevin ev muzeyi, Natəvan bulağı, bunlar hamısı bir inci, bir mənəvi dəyər. Dəfələrlə təklif eləmişəm ki, heç bir şey istəmirəm. Sadəcə şərait yaradın, imkan yaradın, dəniz kənarlarında bu
hal-hazırda işğal altında qalan bizim mədəniyyət obyektlərimizi səyyar sərgi keçirdək. Bizim məktəblər gəlsinlər, baxsınlar, inşa yazsınlar, görsünlər, tanısınlar. Axı vətəni, bilirsiniz Rüfət bəy, deyirik ya, hərdən özüm özümdən utanıram ki, yəni doğrudan mı bu qədər deyiləsən və eşidilməyəsən? Bəs bu büdcələri nəyə sərf edirlər sizcə? Büdcələr nəyə sərf olunur? Yəqin ki, bunu bu günlərə ən adi, sadə vətəndaş da artıq bilir. Əgər bugün o həmin büdcə sadaladığımız yerlərə sərf olunmursa, bu saat tərpəsən hər birisinin sahsiz hesabsız villaları var, sahsiz hesabsız maşınları var, hələ bildiklərimiz. Aydın məsələdir ki, bu pullar ancaq özlərinə, öz şəxsi, belə deyək də, öz xidmətlərinə, öz şəxsi mənafelərinə xidmət eləmək üçün sərf olunur, olunan... Şəhəli xanım, sözün qüvvəti olaraq dünən sosial şəbəkələrdə maraqlı bir video ilə rastlaşdım. Ümid Partiyasının sədri İqbal Ağazadənin deputat olduğu dönəmdə, hələ 2008-ci ildə Milli Məclisdə Mədəniyyət Nazirliyinin büdcəsi ilə bağlı çox maraqlı çıxış idi. Bəlkə də bizim suallara ilə o videoya 50 saniyə, 55 saniyəlik videodur. Bəlkə onu izləyək. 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 Mən elə gəlir ki, səsləşir bizim bugünkü verilişimizlə. Əziz izləyicilərimiz, siz də, yəni kanalın üç izləyiciləri, siz də həmin videonu izləyin. Mən elə gəlir ki, orada çox suallara cavab var. Büdcənin icmal hissəsində yenə də qeyd olunur ki, mədəniyyət turizm obyektlərinin tikintisi, təmirinə ayrılmış 67,5 milyon manat 13 adda müəssisəyə, tutaq ki, opera və balet teatrına, Rustram teatrına və s. xərclənir. Əgər bunu 67,5 milyonu 13 müəssisə arasında bölsən, 5,1 milyon manat vəsait eləyir hər birinə orta hesabla. 5,1 milyon vəsaitə saydığımız muzeylərin, saydığımız teatrların hər birini yenidən tikmək mümkün idi. Hər birini yenidən tikmək. Quba Tarix Diyarşünaslıq Muzeyinin təmiri üçün, İncəsənət Muzeyinin təmiri üçün 5,1 milyon manat vəsait xərclənib. Yəni, dövlətin vəsaitini bu şəkildə, ifrat dərəcədə xərcləmək və bunun hesabatını təsnifat formasında yazmamaq, mən hesab edirəm ki, bu hökumət üzvlərinin hesabatında ciddi şəkildə göstərilməlidir və hökumət buna ciddi diqqət etməlidir. Əzləyicilər, davam edirik. Bugün Mədəniyyət Nazirliyindəki həbslər, ölkənin mədəniyyətinin durumu, içəri şəhərdə baş verənlər, yəni içəri şəhərdə gerçəkdən Azərbaycanın, təkcə Bakının yox, bütün Azərbaycan, bəlkə də şərqin incisi olan içəri şəhərlə bağlı bu qədər acımasızlıq, bu qədər vicdansızlıq olarmı? Yəni, keçən ildə içəri şəhərdə həyəcan təbliğsiz də mən onu xatırladacaqdım ki, əvvələ siz dəfələrlə bu haqda həm sosial şəbəkələrdə öz mövqeyinizi, vətəndaş mövqeyinizi qoymuşsunuz ortalığa, həm proqramlarda dəvət edirsiniz, adiyyəti olan qurumlarla söhbət edirsiniz. İçəri şəhərdə bizim ən ağırlı yerlərimizdən biridir. İçəri şəhərin təsəvvür edirsiniz ki, təsəvvür edin, müəyyən yerləri var ki, ora yalnız boylanıb baxmaq olar. Nədən? Çünki qarşısında restoran tikilib. Nədən? Qarşısında hansısa bir bərbərxana tikilib. Nədən? Qarşısında hansısa bir mağaza var. Bunlar bilirsiniz nə deməkdir? Bunlar belə vicdansızcasına, başqa bir ad tapa bilmirəm demək, vicdansızcasına mənəviyyatımızı paramparça eləmək. Çox maraqlıdır. Mən içəri şəhərdə dəfələrlə qonaqlarım olub. Mən çox sevirəm Azərbaycanı təbliğ etməyi. Dostlarım Türkiyədən çox tanınmış elm xadimləri gəlmişdi. Bərabər gəzdik içəri şəhəri. Orada kameraman çəkiliş aparmaq istəyəndə bir anın içərisində içəri şəhərdə o mühafizlər tökülüşdülər, icazə almaz. Belə deyirəm, bu tarixi abidədüzə kənardan küçəni çəkməyə nə problem var? Mən hətta mübahisəm. İçəri şəhər bu qədər mühafizə olunursa kameralar üçün. İçəri şəhər qoruğunun sədrinin, rəhbərinin Sultanov. Onun obyektləri sökülür artıq. Bunu görmürdülər illərdən. Yəni, bax, bayaqki videoda da ona işarə olunur. Bu, illərdən belə olub. Təkcə, Əbülfəz Qarayev zamanında deyil, Polad Bülbüloğlu zamanında da bu var idi. Polad Bülbüloğlu Azərbaycan mədəniyyətinin başında duran zaman günlərin bir gündə xəbər aldıq ki, içəri şəhərdə, üzr istəyirəm dönə-dönə tamaşaçılardan da sizdən də, alt paltarlarının qiyiminin nümayişi olacaq, yəni sərgisi olacaq. Xaricdən qonaqlar gələcək, nə olacaq? Harada Şirvanşahlar sarayında? Bu nə qədər bizim mənəviyyatımıza uyğun? Və deyim sizə ki, bir neçə nəfər
səsini qaldırdı, ziyalılardan səsini qaldıran oldu, etiraz eləyən oldu, amma yenə də o bədnam sərgi, bədnam belə deyək ki, moda sərgisi keçirildi. Mən bir söz deyim, siz xatırlatdınız, Allah rəhmət eləsin, böyük sənətkarımız var idi, Gülxar Həsənova. Tez-tez gedib onu ziyarət eləyərdim. Bir dəfə ondan müsahibə almaq istədim, qəti etiraz elədi. Dedim, mən hələ izin vermərəm ki, hələ ki Polad Bülbüloğlu və dedi Polad Bülbüloğlu, mən ona Polad Pulpuloğlu deyirəm. Mədəniyyətin başında durur hal-hazırda. Mən heç bir müsahibə vermək istəmirəm. Baxın, kiçik bir araşdırma elədim özüm üçün. Kiçik bir araşdırma elədim. Necə olur ki, 2 il, 1 il Azərbaycana gələn Manana, Cəfarizce 1-2 ildən sonra olur əməkdar artist. Amma Elmira Rəhmova kimi böyük bir sənətkar, haradasa 40 yaşdan sonra əməkdar artist, 60 yaşdan sonra xalq artistlardır. Bilirsiniz, Rüfət bəy, bu misalları nə qədər çəkmək olar? Bizim o qədər unudulmuş, amma Azərbaycan mədəniyyətinə, bütün varlığı ilə, bütün canı ilə xidmət edən insanlar var. Onlar demək olar ki, tamamilə unudulub gediblər. Elələri var bu dəqiqə, 80 yaşı var, 80 üstü olan yaşları var və yaxud da ki, dünyasını dəyişib, heç adları heç yanda harlanmır. Bəs bu Mədəniyyət Nazirliyi... Bizim nə qədər tanınmış mədəniyyət xadimləri, o cümlədən Cavaşir Quliyev kimi bəstəkarımız ölkəndə... Bir mənə sual versinlər, görürüz. Hal-hazırda Safura xanım... İbrahimova bizim sonuncu magikanlarımızdandır. Bir onun haqqında çəkiliş eləyən varmı? Bir onun haqqında maraqlanan varmı? Eşitdiyimə görə o günləri gəliblər, evinin işığını kəsiblər ki, sənin borcun var. Yəni, belə faqları nə qədər desəniz artırmaq olar. O ki, qaldı, belə deyək də, mədəniyyətimizin bugün bu hala gəlməsində mən düşünürəm ki, ziyalarımızın nə qədər danışsalar da bütün hallarda düşünürəm ki, suskunluq daha çox göstəriblər. 4-5 il bundan öncə, məsələn, mən getmişdim İngiltərəyə, İngiltərədə bir xəbər aldım və gözümlə gördüm ki, erməni gənclər festival keçirdirlər. Nə festivalıdır bu? Qarabağın mədəniyyətini, Qarabağda yaşayıb yaradan, baxın, təsəvvür edirsiniz, Qarabağda yaşayıb yaradan mədəniyyət xadimlərinin inciləri, festival, nə bilə, dedim, necə anı, erməni 20 ildir, 25 il keçirdi, səhv etmirəmsə, 26 il keçirdi. Necə, mən gəldim bir qeydi rəhbəri kimi, bir vətəndaş kimi müraciət elədim. O müraciətim də qaldı, belə deyək də, səssiz. Və siz düşünürsünüz ki, ermənilər o festivalı keçirtmədilər? Siz bilirsiniz ki, ermənilər İran xalçalarının satışına görə dünyada ikinci yerə keçirdilər. Bəli, Qarabağ xalçaları. O həmin körpüdən, Xudafərin üzərində salınan körpüdən keçirərək həmin xalçaları gətirilə Qarabağ. Bəli, hətta mən onunla bağlı bir müraciət eləmişdim ki, xalçaçı qızlar, xalça toxuyan yerə getmişdim, içəri şəhərdədir o. Bir də İnqilabda bir yer var, oraya getmişdim və müraciət elədim. Dedim, bizim ən bəlkə də zəif yerimizdir ki, öz imzamızı lazımı yerdə, lazım məqamında qoya bilməmişik. Niyə deyirsiniz xanım bunu? Dedim, olmazdı ki, o xalçaların sonluğunda elə bir işarə, elə bir nöqtə qoyaydıq ki, erməni yox, heç kəs ora əl gəzdirə bilməzdi, bütün ilmələr söküləydi. Baxanda bilinirdi ki, bu Azərbaycan xalçasıdır. Və xalçacı qızlar gülə-gülə deyirlər ki, artıq eləyirik. Artıq ona elə bir möhürünü elə vırırıq ki, heç kəs yaxın gələ bilmir. Amma bu sir deyil ki, Qarabağ xalçaları, Qarabağ xalları və dünyada məşhur olan Qarabağ xalları ermənilərin əli ilə dünya satışına çıxarılıb və Yəni, bu mədəniyyətdən danışarkən çox təəssüf ki, bizim hər halda Mədəniyyət Nazirliyinin gördüyü işləri arxa plana keçirmək fikrimiz də yoxdur. Amma mahiyyət olaraq bugün əgər biz mədəniyyətdə Qarabağ ermənilərinə belə uduzuruqsa, mahiyyət olaraq, yəni rəqabətdə belə deyək, mədəniyyət sahəsində, bu bizim üçün fiyaskodur. O fiyaskonun sonucudur ki, bir də bu koronavirus dönəmində də biz müşahidə etdik, yekə-yekə mədəniyyət xadimlərimiz illərdir rollarını gördüyümüz, musiqilərini işitdiyimiz mədəniyyət xadimlərimizin mövqeyi biz ziyalı mövqeyi deyildik. Yəni o
məddahlıq var idi içərisində. Bundan bağlı siz də narahatçılığınızı ifadə etmişsiniz, səhv etmirəm. Bəli. Bax, bu həmin o, yəni bayaq dediyimiz Cavanşir Quliyevlərin ölkədən getməsindən sonra, neçə-neçə istedadlı insanın ölkəni tərk etməsindən sonra Azərbaycan mədəniyyətində, mədəniyyət xadiminin bir mütü obrazı gəldi ortalığa. Rüfət bəy, haradasa 12 il bundan öncə bir müsahibə vermişdim. Jurnalist qəti etiraz elədi ki, bu bir cümlə işlətmişdim orada, bunu bəlkə verməyək. Mən də təkid elədim ki, ya bu manşetə çıxarılacaq, ya da ki, getməyəcək ümumiyyətlə müsahibə. Təxminən belə idi ki, mən qətiyyətlə dedim ki, Azərbaycan mədəniyyətinin, mənəviyyatının arxasında məqsədli şəkildə bilərəkdən qara əllər var. Bilirsiniz, bir var bir şeyi bilmirsən, eləyirsən, sənə deyirlər və sən özün üçün nəticə çıxardırsan. Amma məqsədli şəkildə bu günləri elə bir ki, əvvəli bir şey deyim sizə, bu günləri mən heç də istəmirəm ki, Azərbaycana bir də görürsən ki, dünyanın pop ulduzları gəlir, hansısa bir, nə bilim, mənə adiyyəti olan Lady Gaga-sı gəlir, Elton John-u gəlir. Bəlkə də mənə buna görə qınayacaqlar, ancaq mənə bu günləri onlar lazım deyil. Və bu günləri, belə deyək ki, Azərbaycan mədəniyyətinin düşdüyü bu durum, acınacaqlı durum üçün hamımız məsuliyyət daşıyırıq. Ancaq çox təəssüf ki, o insanlar ki, səsini qaldırır, o insanlar ki, müraciət edir, səssiz qalır. Azərbaycan mədəniyyətinin bugünkü hala düşməsində və biz müəyyən şeyləri dedik, amma sual verə bilərsiniz ki, bəs biz nə edək? Mən elə onu demək istəyirəm ki, verilişimizin sonlarısı 2 dəqiqəmiz qalıb. Bu 2 dəqiqədə mən istəyərdim ki, bir yol xəritəsində, siz mədəniyyət sahəsində fəalsız, problemləri bilirsiniz. Nə etmək olar, bunu deyək, bunu danışaq sonunda. Və bir fikrimə də qayıdım, bu günləri yox, çoxdandan həyəcan təbirini çalmaq lazım idi. Xəyyam Mirzazadə bilirsiniz, dünyasını dəyişdi, böyük bəstəkar idi, Cavanşir Quliyevdi, Cahangir Nəsibə Zeynalovun oğlu Novruzovdu. Bir çox sənət adamları bu ölkədən gedir, axı niyə? Biz bunların qarşısı alınmalı idi. Bunların qarşısı alınmadıqca vəziyyət gəlir bu yenəcədən. Meydan, dilitant, mən onlara sənətkar da deyə bilmərəm. Türkiyədə onlarla alim tanıyıram, Azərbaycandan gediblər. Əlbəttə, onlar həm də təhsilə aiddir. Rafiq İmrani var qarşıdadır. Nəsib-nəsibi kimi böyük alimimiz Ankarada var. Musiqi adına, mədəniyyət adına istəyirsən, oturub ekran qarşısında bir baxasan, zövqün oxşansın. Çünki mənə zənginləşmək üçün bunlar bizə hava su kimi lazımdır. Baxırsan ki, mahnıdır, nə musiqi var, nə sözləri var və yaxud da ki, ucuz, səviyyəsiz seriallar. Bunlar mənəviyyat aşılaya bilərmi? Mənə zənginləşə bilərmi gənc nəsli? Qətiyyən. Qaldı ki, nə etməli sualına bir də qayıdıram. Bu günləri Dövlət Dəstəyi Şurası var. QHT-lər var və onun başında duran insanlar var. Onlara da mən dəfələrlə müraciət eləmişəm. Mədəniyyətlə bağlı saysız-hesabsız QHT-lər var. Nazirlikdən kənarda belə deyək. Sanki bu günləri mədəniyyət adına bir cızlıqları layihəni 3 gün gedib hansısa rayonda, hansısa bir məkanda işlərini gördülər, bitlər. Belə olmaz. Bu cür olmaz. Bu günləri Azərbaycan mədəniyyətinin vəziyyəti o qədər acınacaqlıdır ki, inandırıram sizə saatlarla yox, günlərlə danışsaq bitib tükənməz. Çox təşəkkürlər, Cəlilə xanım. Gerçəkdən günlərlə də danışsaq bitməz. Amma verilişimizin vaxtı bitdi. Çox təəssüflər oldu. Mən sizə təşəkkür edirəm və düşünürəm ki, bunun ardı gələcək. Biz nələrsə etməliyik, danışmaqdan çox nələrsə etməliyik və burada müraciət edirəm. Mədəniyyətin başında duranlar bizi qəribsəməyin, bizim sözümüzü qəribçəliyə salmayın. Bu vətən bizimdir, bu vətəni qorumalıyıq və bu vətəni sözlə deyil, əməllə sevdirməliyik. Çox təşəkkürlər, Cəlilə xanım. İllərdir təmənnasız xidmət edəmişsiniz. Mən məsələn, dəfələrlə Latviyada keçirilən o tədbirləri, ya Bakıda keçirilən tədbirləri bir diplomatik korpusun, diplomatik nümayəndələrin belə etməyəcəklərini Cəlilə xanım edib. Buna görə mən də sizə təşəkkür edirəm. Yəni, hətta Türkiyədə, Təbrizdə etdikləriniz, bunlar təmənnasız olub. Təmənna varsa o yerdə təbii ki, mədəniyyətin inkişafından, cəmiyyətin inkişafından danışmaq olmaz. Ona görə bugün Cəlilə xanım danışmalı haqlıdır. Çünki o təmənna ummadan bu fəaliyyətləri həyata keçir. Bir daha təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Bir daha 24 dəqiqəmizin sonuna gəlib çatdıq, əziz izləyicilər. Sağ olun, sağ olun, qalın.